biz danışırıq bayrama saylı günlər qalmasından bax hələ bu bayram ab havasını insanlara ə, daha yaxşı hiss elətdirmək üçün onların bayrama daha yaxşı köklənmələri üçün paytaxtımızda müxtəlif tədbirlər, sərgilər, yarmarkalar təşkil olunur ki, onlardan biri haqqında danışacağıq. Söhbət İçərişəhərdə açılan yeni yarmarkadan gedir. Sehirli Qala adlanır və ilə həm adına uyğun olaraq, həm İçərişəhərin ab-havasına uyğun olaraq burada müxtəlif sənətçilərin hazırladıqları ə, əl işləri, bu, aksesuarlar Bələ. satışdadır. Yəni bu gün biz mərkəzə gedəndə görürük ki, o Nizami küçəsində tərqoqu dediyimiz o ərazidə sər və sər sövrəllər yarmarkası keçirilir. Orda daha çox belə <laughs> yeyib içmə mərasimində qidalanma. Yəni müxtəlif gülləşələr var, müxtəlif təyəmlər, rəngarəng təyəmlər orada təqdim olunur bu yarmarkanın iştirakçılarına. Burada isə görürəm ki, daha çox əl işləri var, səhirli qələbə. Yeni il hava atmosferi burada hiss olunur. Gəlirsən, yaxınlaşırsan o gülləşələrə ə istədim. Sən də turistik üçün məncə bu oldu. Bəli, o, yerli həmsin, sakinlərdən o, də çox bəli, turistik. Şəhərlərimizdə görürəm bir milli şənliklər də var və bu həftə Şəhirli Qalada siz həm də gözəl konsert proqramına şahid ola biləcəksiz də ətraflı indi. Qoşa Qala qapılarından içəri şəhərə daxil olan kimi nağırlar aləminə düşəcəksiz, çünki burada Şəhirli Qala bayram yarmarkası öz işinə başlayıb. Yarmarkada bəzək əşyaları, toxunma tikmə əl işləri, taxta üzərində oymacılıq sənət nümunələri, müxtəlif aksesuarlar, ev əşyaları və dekorlar, oyuncaqlar ala bilərsiniz. Hətta bəzi sənətçilərin elə buradaca əl işlərini düzəltdiklərini izləmək şansınız da olacaq. Qiymətlərə gəlincə isə hərə öz büdcəsinə uyğun bayram hədiyyəsi ala biləcək. Bizə yolqalar mən hazırlamışam saplardan. Onla maraqlanırlar. Məsələn, qapıdan asmaq üçün ə, ə, o yeni ilə əsasən də ki, ə, çələnglər, Azərbaycan ə, elə bir Azərbaycan uyğun aksesuarlar, bəzəmişəm. Bunlar da məsələn xoş gəlir. Gəlinciklərdir. Bizə gəlinciklərinə, milli paltarlarına maraqlanırlar. Əl işlərimi sərgiləməyə gəlmişəm. Məndə xırda biserlərdən köpük koliyələrdir. Turistlər də əl işlərinə çox önəm verirlər. Çox dədə yığlandırırlar. Nişan həri, xına, toy açısı fərlərdi, gəlin xalətləriydi, bel bağlardır, əl bağlardır və s. Və yetərli qədər də turistlər də maraq göstərirlər. Yəni gəlirlər, baxırlar. Həm onlara biz ingilis dilində bizim adətlərdən də müəyyən məlumatlar veririk. Yəni düşünürəm ki, bəyənirlər onlardan. Təşəkkür edirəm ki, bizə belə xanımlara bu cür şərait yaradıblar. Xanımlar öz işlərini sərgiləyir. Tək özümüzünkilər yox, xarici vətəndaşlar da, yəni ki, alışlarımızdan yararlanırlar. Və xanımlarımız öz ailələrinə dəstək olaraqdan satışlarını eləyir. Bayram günləri üçün isə yarmarkanın xüsusi proqramı var. Yəni həftə sonu səhərli qalanı həm də konsert proqramını müşayiət edəcək. Bütün bunlarsız əhalinin, o cümlədən şəhərimizin qonaqlarının bayram istirahətinin səmərəli təşkilinə hesablanıb. Çox gözəldir. Mən çox sevirəm belə əlvan rəngli, nə bilim ə yeni yeni abı havanı ümumiyyətlə çox sevirəm. Soviet enjoying a lot, alhamdulillah. Biz həz alarık. Bu gözəl Zərgəyə ilk dəfə də gəlirik. Baxırıq. Çox xoşumuza gəlir. Sadəcə möhtəşəmdir. Bütün xalqımı təbrik eləyirəm. Həmirəllik günü <laughs> ilə, <laughs> yeni ildən Yarmarkanın təşkilində əsas məqsəd mikro və kiçik sahibkarlıq subyektlərinin satış imkanlarının genişləndirilməsi və onların inkişafına dəstək verməkdir. Bundan əlavə sərgi koblar arasında əməkdaşlığın genişləndirilməsinə hesablanıb. Bu yarmarka çərçivəsində 70-dən çox sahibkarlıq subyektinin və sənətçilərin dəstəklənməsi nəzərdə tutulub. Həmçinin burada sahibkarlıq subyektlərindən başqa qadın sahibkarları, həssas qrupdan olan şəxsləri və əlilliyi, müxtəlif əlilliyi olan şəxsləri də özlərində cəmləyən ictimai birliklər də iştirak edirlər. Onlar üçün də satış etmək üçün şərait yaradılmışdır burada. Sehirli qala həm də yerli məhsulların daha böyük auditoriyaya tanıtılmasına, sahibkarların gəlirlərinin artmasına şərait yaratmaq, onların xidmət keyfiyyətini yaxşılaşdırmaq, müştəri tələbatının öyrənilməsinə şərait yaratmaq kimi məqsədləri özündə birləşdirir. Yarmarka yanvar ayının 17-sinə qədər davam edəcək. Çinarə Vaqif Zaurhəşmov Telsər